Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən gün Azərbaycan dövlət sərhəddinin Zəngilan rayonu istiqamətindəki mövqelərinə qarşı təxribat törədənlər Ermənistanın Yerikrapa terror təşkilatının üzvləri olublar. Məlumatı Ermənistan mətbuatı yayıb. Xatırladaq ki, hələ bir müddət əvvəl Azərbaycan-Ermənistan şərti sərhədində Ermənistan tərəfindən terrorçuların yerləşdirilməsinə dair müxtəlif xəbərlər dərc edilirdi. Məlumat üçün əlavə edək ki, Ermənistanda fəaliyyət göstərən Yerikrapa ermənicə yurdun qoruyucuları, 1-ci Qarabağ müharibəsinin iştirakçıları tərəfindən yaradılmış Ermənistan qeyri-hökumət təşkilatıdır. Vazgin Sarkisyanın təşəbbüsü ilə yaradılmış təşkilatın tərkibi 6000 erməni vətəndaşından ibarətdir. Yerikrapanın üzvləri 1-ci Qarabağ müharibəsində fəal iştirak ediblər. Təşkilatın fəaliyyəti Azərbaycanda terror təşkilatı kimi qiymətləndirilir.